Bağdadlı Hüseyn Falihin əsərlərinə baxanda kömürlə çəkildiklərini düşünə bilərsiniz. Ancaq İraqlı bərbər fərqli mövzuda rəsm əsərlərini yaratmaq üçün kəsilmiş saçlardan istifadə edir. Rəsmlərin yaradılması üçün heç də hər müştərinin saç teli uyğun gəlmir. Fərqli obrazlar üçün müəyyən saç növü lazım olur. Misal üçün, kölgələri həkk etmək üçün daha incə tellər seçirəm. Bu iş heç də asan deyil, illərin zəhmətinin nəticəsidir. Sənətinə sadiq olan bərbər yayda kəsdiyi saçların uzun müddət körlanmamasının sirrini belə izah edir. Yayda ventilatorda daxil olmaqla heç bir soyutma cihazından istifadə etmirəm. Çünki hava saçları uçurur və rəsmləri yenidən işləməyə məcbur oluram. Rəsmlərim üçün saçları toplamaqda müştərilərim və tanışlarım da mənə çox dəstək olurlar. Müştərilərin bərbərin yaradıcılığı ilə bağlı fikirlərinə gəlincə... Hüseyn tamamilə yeni tərzdə işləyir. Bir mühəndis və rəssam olaraq onun əsərlərini bəyəndiyimi qeyd etmək istəyirəm. Hüseyn Falih yaratdığı sənət əsərlərini gələcəkdə qaleriyada nümayiş etdirmək arzusunda olduğunu bildirir. Hələlik isə Falihin rəsmləri ilə tanış olmaq istəyən hər kəs onun işlədiyi bərbərxanaya üst tuta bilər.